sizleri Aslan Hanım Heydar-Əliyev mərkəzində sağlayıram və bugünləri biz Heydar-Əliyev və ordu quruculuğun mövzusunda sizə məlumat verəcəyik. Heydar-Əliyevin bütün sahələrdə olduğu kimi, ordu sahəsində də onun böyük xidmətləri olmuşdur. Belə ki, Heydar-Əliyev tədbirçilərlə görüşü zamanı ekspantın yanında dayanmışdır və onu nümayiş etdirdik sizə. Heydar-Əliyev Ali Hərbi Məktəbin açılışında, Heydar-Əliyev döyüş bölgəsində, Heydar-Əliyev Cəmşid Naxçıvanski adına hərbi liseyin açılışında ordu ölkəmizin, millətimizin, dövlətimizin müstəqilliyinin dayağıdır. Heydar-Əliyev söyləyirdi. Heydar-Əliyev haqqında burada ekspantda nümayiş etdirilir və Heydar-Əliyev protokoldan çıxarış, protokoldan yer və çıxarış ekspantlarıdır və SSRİ Nazirlər Sovetinin qərarıdır. Yenə də ayrı-ayrı qərarlardan çıxarışlar burada sənədlərin sürətləri nümayiş etdirilir. Və tədbirçilər və görüş zamanı Heydar-Əliyevin çəkildiyi şəkildir. Cəmşid Naxçıvanski adına hərbi liseyin açılışında Heydar-Əliyev göz döyüş bölgəsində və sonuncu ekspanat yenə də Heydar-Əliyev döyüş bölgəsində, yəni burada hərbiçilərlə görüşmüş və döyüş bölgəsində demək onlara öz məsləhət və tövsiyələrini vermişdir. Bütün sahələrdə Heydar-Əliyevin böyük xidmətləri olduğu kimi eyni zamanda ordu bölgəsində də onun böyük xidmətləri olmuş və bütün sahələrdə biz hansı bir sahəyə müraciət ediriksə, bizim sözümüzün əvvəli Ulu Öndər Heydar-Əliyev, sonu isə möhtərəm Prezidentimiz İlham Əliyev cənablarıdır. Və bugünkü ekskursiyamızı yəni biz daşa çatdırırıq və sonunda yenə də öz orduma, millətimə, xalqıma, Ulu Öndərimə, möhtərəm Prezidentimə olan böyük sevgimi bildirmək istəyirəm. Dahi bir şəxsiyyət var. Zaman keçir, o bizdən uzaqlaşdıqca biz ona yaxınlaşırıq. Bu dahi şəxsiyyət müstəqil Azərbaycan dövlətinin memarı və qurucusu Ulu Öndər Heydar Əlizoğlu Əliyevdir. Qarabağ Azərbaycandır. Nida işarəsi ifadəsini söyləyən Silahlı Qüvvələrin Ali Baş Komandanı, Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev cənablarının rəhbərliyi ilə müqəddəs işlərini bayrağımız işğal olunmuş torpaqlar üzərində dalğalanacaqdır. El bilir ki, sən mənimsən, yurdum, yuvam, məskənimsən, anam doğma vətənimsən, ayrılar mı könül candan, Azərbaycan, Azərbaycan.